Hər vaxtınız xeyir. Efirdə fərqli xəbərlər buraxılışıdır. Diqqət çəkən olayları mən xəbərləyirəm, Sevinç Hüseynzadə. Nədən danışacağıq? Deyirəm. Gülər Əhmədovanın deputatsız qalan seçicilərindən. Ümidin öldüyü yerə sığınanların yaşam sərgüzəşlərindən. Bakı-Rostov yolunda maşınları ard-arda sıralayan səbəblər. Millət vəkili və onları millətin vəkili edən seçicilər. Bu iki təbəqə bir-birinin yadına seçkidən seçkiyə mi düşür, yoxsa millət vəkili həqiqən də ilin istənilən günü, günün istənilən saatı millətinin xidmətindədir? Götürək 34 saylı 2-ci Xətai seçki dairəsini. Buranın seçiciləri 2 aydan çoxdur deputatsız qalıblar. Deputatları Gülər Əhmədova məlum qalmaqaldan sonra mandatından imtina edib deyə. Görürsən, seçicilər bu yoxluğu hiss edirlərmi? Deputatsızlıqdan əziyyət çəkirlərmi? Təxminən 43 minə yaxın seçicini parlamentdə təmsil edən yoxdur. Onların problemini, dərdlərini səsləndirəcək deputat öz mandatından imtina edib. Söhbət 34 saylı 2-ci Xətai seçki dairəsindən deputat. Keçmiş deputat Gülər Əhmədovadan gedir. Video qalmaqalından sonra yap sıralarından da uzaqlaşdırılıb. Sakinlər deputatsızlığı hiss ediblərmi? Heç nə görməmişik. Deputat alandan sonra savaşa yüzünü də görmək olur. Heç bir dəyişikliyi bilmirəm. Şəxsən mən bilmirəm. Aha. Şəxsən mən bilmirəm. Mən evə gedib gələndə bir saat vaxt itirirəm. Yol tapmıram məktəbə gedib. Elə bir bərbat vəziyyətdə yollarımız var ki burada. Mən tapa bilmirəm yol hardan gedim. Heç nə görünmür. Bax, acı baxın da, bura baxın. Bura baxın. Nə deputat? Hə? Ümumiyyətlə Bakıya baxın. Seçki Monitoringi və Demokratiyanın Tədrisi Mərkəzinin direktoru Anar Məmmədli məsələyə münasibət bildirib. Deyir ki, Mərkəzi Seçki Komissiyası hələ də bununla bağlı müzakirə keçirməyib. Halbuki seçki məcəlləsinə görə sonrakı bir ay içində əlavə seçki keçirilməli idi. Amma Mərkəzi Seçki Komissiyası daimi olaraq fəaliyyət göstərən orqandır. Başqa seçki komissiyalarına fərqlənərək Mərkəzi Seçki Komissiyası yuxarı seçki komissiyası kimi vaxtaşırı toplaşa bilər. Yəni bunun üçün toplaşmağa heç bir problem yoxdur. Mənə elə gəlir ki, bu məsələyə hüquqi baxımdan heç bir maneə yoxdur. Sadəcə bu bir siyasi qərarla bağlı məsələdir. 3 aya yaxındır ki, Gülər Əhmədovanın mandatı boş qalıb. Mərkəzi Seçki Komissiyasından isə bu barədə hələ ki tərpəniş sezilmir. Mərkəzi Seçki Komissiyası kollegial orqandır. Gərək komissiyanın üzvləri toplanan və iclasda müzakirə edib həmin seçkinin keçirilməsi ilə bağlı qərar qəbul edərək. Mən kollegial orqanın üzvləri adından danışma səlahiyyətinə malik deyiləm. Demək belə, 34 saylı Xətai 2-ci seçki dairəsinin ən azı 43 min seçicisi hələ öz deputatını gözləməli olacaq. Hər biri bir roman qəhrəmanını xatırladır. Həyatlarını danışanda sanki həmin romanı səhvləyirsən. Sevgiyə, qayğıya, isti ocağa həsəd kimsəsizlər. Belə kimsəsizlər yaşlı və əngəlli insanlar haqqındadır növbəti reportajımız. Aş, dolma, qara. Nəyə imkanımız çatır, kimin nəyə imkanı çatır, onu gətirmişik. Bilgətdəki müharibə və əmək əlləri pansionatına hamı qocalar evi deyir. Düzdür, burada təkcə qocalar deyil, kimsəsizlər də var. Adil Ağayeva da 5 ildir burada yaşayır. Ən böyük arzusu burdan çıxıb elə hamı kimi yaşamaqdır. Taliyim belədir, taliyim belə getirib. Ailəm dağıldı, uşaqlarım öldü, yoldaşım öldü. Kimsəsiz qaldım. Ürəyimdən bu keçir ki, çıxın burdan bir yaxşı həyat görüm. Evin yerini heç nə bilməz, heç. Onunla söhbətləşəndə birinci mərtəbədə qələbəlik idi. Canlı musiqi səslənirdi, süfrədə açılmışdı. Oynayan kim, başı yeməyə qarışan kim. Bir qrup gəncin pansionatda düzənlədiyi musiqi proqramı sanki bir anlığa onlara tənhalıqlarını, kimsəsizliklərini unutdurmuşdu. Ağızları da dada gəlmişdi, ev yeməklərini ləzzətlə yeyirdilər. Gələ bilənlərin hamısı pansionatın yeməxanasına toplanmışdı. Gələ bilməyənlərin qapıları döyülür, onlara da sovqatdan pay verilirdi. 48 il öncə Bilgək Qocalar evi istifadəyə veriləndə buranın bir neçə sakini vardı. İllər ötdü, sakinlərin də sayı çoxaldı. İndi buranın 200-ə yaxın sakini var. Hərəni bir taliyə gətirib bura. Kimi bütün yaxınlarını itirib, Adilə xanım kimi. Pənə apardığı başqa yer qalmayıb. Kimi gəlin qaynana davadalaşından sonra bura üst tutub. Kimisi ev fırlağının güdacına gedib. 26 yaşlı Vidadi Nəsibovu doğma qardaşı gətirib buraya.
Böyük kardeşi ailə qurana qədər bir yerdə yaşayıblar. Sonra araya ayrılıq düşüb. Baxan olmadı da illər. Baxan olsa gətirib bura qoymadılar. İndi şəriətim yoxdur. Qalmışam bir. Bunlar da. Bunları mən çəkib verirdim. Televizora göstərim. Pansiyonatın ətindəki iki taxta evdə apava bambaşqadır. Yaşlı və ağır xəstələr qalır bu evlərdə. Azı 30 nəfərdir. Pansiyonatda bu taxta evlərə əcəl otaq adı veriblər. Ahlılara qulluq eləyən onların ağır olduğunu etiraf eləyir. Mən atmayıblar məni. Gəlirlər, gedirlər, zəngləşirlər. Ancaq evdə bilirsən mən balam. Bir damcı qoca yox da biz. Qoca ya uşaq, fərqi yoxdur. Bir dənə artıq söz söhbət oldu. Adamın qədrinin xətrinə deyil. Nə bilim, belə keçdi, yıxıldı, dağıldı, nə bilim, nə oldu, yaşlı. Ona görə mən özüm gəldim bura ki, mən özüm gedim. Oyun havası 72 yaşlı Xalidə xanımın lap sümüyünə düşmüşdü. Dediyinə görə qozalar evinə gələndən 2 dəfə ailə qurub. Amma hər ikisində də ölüm sevdiklərini əlindən alıb. Yenə ailə qurmaq istəyir. İhtiblar, xoşuma gələn yox. Yox? Yox, xoşuma gələn yox. Olsa? Hə? Olsa. Xoşuma gələn olsa. Pansiyonatın direktoru Bəhruz Əlmədətov problemlərin mövcudluğunu danmır. Deyir ki, 200 nəfərlik yeni korpusun son tamamlama işləri gedir. Bura istifadəyə veriləndən sonra indiki əyrəsliklərin bitəcəyinə inanır. Direktor yemək məsələsinə də toxunur. 20 qram hər gün özlərinə təbii veririk. Yumurta günə yarım dənə Nazirə Sövdən şey var da, normativləri var, onun əsasında. Gündəlik pesoqlarını, yağlarını özlərə veririk. 4-5-6-7-10 Təsərrüfat bacısı Güləbatın Qurbanova ilə bu il ölənlərin siyasına baxırıq. Onların əksəriyyəti qəsəbədəki kimsəsizlər məzarlığında dəfn edilib. Bəzilərinin övladlarına, yaxınlarına xəbər verilsə də, cəmi 8 nəfər ata-anasının ölüsünə sahib çıxıb. Xanı aparıblar, burusu aparıblar. 2, sonra kim qalıb? Hər qış gələr gəlməz, qar yağar yağmaz, sürücülərdən eyni giley güzar eşidirik. Hər tərəf tıxacdır, yollar qardan təmizlənmir. Bu qayğı hələ paytaxta gəlib çıxmasa da yolu Siyəzənin Zara kəndi ərazisindən keçən sürücülər artıq əziyyət çəkdiklərini deyirlər. Diqqətə yetirilən görüntülər dekabrın 16-sında çəkilib. Снега много, проехать не можем. Дороги не чистят или что, не знаю. До таможни никак не можем доехать. С утра выехали. Доверяемся чуть-чуть. Чистим дорогу, метр проедем, опять встаем.
Amerika Birləşmiş Ştatları 4 gündür ki matəm içindədir. 20 yaşlı Adam Lanzanın Newtown şəhərində törətdiyi faciə təkcə Amerikalıları yox, bütün dünyanı titrədib. Gəncin orta məktəbdə açdığı atəş 20-dən çox insanın həyatına son qoyub. Ölənlərin əksəriyyəti 5-10 yaşlı uşaqlardır. Bu olay barədə Bakı sakinlərinin də fikrini öyrənmişik. Sizə qətləm olub, bu haqda məlumatınız var. Bəs belə hadisələrin münasibətiniz necədir? Məlum, bizim ölkədə baş vermir arada. Onlarda olan ancaq. Bu haqda məlumatınız var. Var. Ki, münasibətiniz necədir? Normal adamın münasibəti necə olar? Vəhşilik, bir də nə bilim, yazıqlar olsun ki, belə hal baş verir, o körpələr yazılır. Münasibətim mənfidir. Çünki onlar uşaqdırlar, necə olsa da onlar uşaqdırlar. Bu haqda məlumatınız var. Var. Münasibətiniz necədir? Necə yanaşırsınız? Yox, ola bilməz, olmaz et uşağa yönəlimi. Vallahi. De müktəbdir, elə şey olmaz. Mənim nəvələrim okul müktəbdə, mən elə tərbiyə vermərəm. O məlumat olmağına yoxdur, niyə məlumatım? Ancaq mən bundan heç xoşlanmam. Yəni, bir uşağın aparılması, qaçırılması. Necə çox pis uşaqlar, nəsibət necə olacaq? Eşitim geldi, o talebeleri öldürdüler, malumeleri öldürüpler. Onlara ben pis bakıram. Çok pis. Tabii ki çok pis. Bu işte Newtown'da məktəbdə qırğın olur. 26 nəfər gülləli öldürdüler. Bu haqda məlumatınız var. Yok. Bəs belə hadisələrə münasibətiniz necədir vətəndaşım? ABŞ'da qətliyam olmaq haqqında məlumatım var. O çok, necə deyim sizə, ən alçaq işdir. O ən alçaq işdir. Heylə adamı asmaq lazım. Pis yanaşıram başqa. Baxdım o gün, internetdə də baxdım. Neçə uşağın ölümü oldu. Ayrım valla, Allah rəhmət eləsin. Münasibətimiz pislə necə olamadır? Yəqin ki, hökumətin özünə də pislə həmin universitetə harada olubsa orada da pislə. Azından dininə nəzərdən götürsək, bizim dinimiz buna izin vermir. Eləyənlər yəqin ki, bizim dinə aid adam olur, əgər eləyirlər. Çox pislik, yanaşmalar. Vəhşilik. Məktəbdə 26 nəfər adamı güllələyiblər. Bu haqda məlumatınız var. Daha bir fərqli xəbərlərin sonuna gəldik. Azadlıq radiosu.az və ya azadlıq.org saytlarında gün boyu xəbərləri izləmə imkanınız var. Həmin saytlar şərhləriniz üçün də açıqdır. Düşündüklərinizi Facebook və Twitter şəbəkələrindəki canlı müzakirələrdə də bölüşün. Problemlərinizi qaynar xəttə deyin 436-77-41 telefon nömrəsinə zəng etməklə. Saytdakı simsiz teleqraf rubrikası sizin çəkdiyiniz foto və videolar üçündür. Çəkin və yüklün. Sağ olun, azadlıqda qalın.